Verişimizin bitməyinə təxminən 2 dəqiqə qalıb və suallar hələ də var. Sizin sonda bir müraciətiniz varmı ki, suallara bir dəfəlik bir nöqtə qoyasınız və sizə də Facebook-da yazmasınlar, bizə də Facebook səhifəmizə yazmasınlar və baxıram, hələ də qiymət soruşanlar var ki, qaz neçə olacaq? Bu vacibdir, vacibdir. Mən yenə də bəzi məsələləri yenə təkrar demək istəyirəm, çünki buna da bizim belə deyə, bir xidmət borcumuzdur. Çünki insanları sual varsa, müraciət varsa deməli hər ki, maarifləndirməyə daha çox ehtiyac var. Biz bir daha mən sizə təşəkkür edirəm ki, bu məsələni həqiqətən siz sağ olun ki, gəldiniz, gündəmə gətirmişsiniz. Çox sağ olun. Deməli, burada necə gedir? Yenə də 1200 kuba kimi qaz istifadəçiləri istifadə edəcək bir kubu 10 qəpikdir. Əvvəl olur. Bəli. 1200-dən 2500 kub arasındakı qaz həcmi artıq olacaq 20 qəpik. 2500-dən yuxarı isə olacaq 25 qəpik. Yəni bu əhali abunətləri üzrə bizdə tariflərdir. Əvvəldən ödənişdir. Yəni belə deyək də bizim abunətlərin dilində desək, smart kartımda 100 manatım var. Smart sayğaclar deyək də indi biz abunətlərin dilində ona smart sayğac deyirlər. O sayğaclar üzrə isə bu gecə, yəni ayın 1-i saat 12:00 kimi artıq gecə keçdi. Ona kimi kim ki sayğacına yükləyib və ya kartında hər hansı bir yükləmə həyata keçiribsə, onlar köhnə belə deyək də əvvəlki tarifdən istifadə edəcəklər. Yəni o onların etdiyi belə deyək ki, tutaq ki 1200-ü kub büyünlərin biz 10 qəpik ki qoymuşuq. Ola bilər abunət ki büyün bu günə kimi 2000 kub işlədib, 2100 kub işlədib. O işlədib, yəni onun biz artıq hesabat aparılmayacaq. Çünki bu onun hesabat aparılması da özü bir belə deyək də bir növ bir haqsızlıq olar. Çünki büyün tarif ayın 1-dən dəyişirsə, yəni o vətəndaş qanunların vətəndaşın zərərinə geriyə qüvvəsi yoxdur. Bəli, yoxdur. Yoxdur. Ona görə də o abunətlərimiz tam rahat olsunlar. Amma bizim əsas müraciətimiz sonradan ödənişdir. Yəni mexaniki tipli sayğaclar üzrə müraciətimiz ondan ibarətdir ki, abunətlərimiz tam bu sayğacların oxunmasına şərait yaratsınlar. Çünki bu limit ki dəyişikliyinə görə vacibdir və bununla da bağlı hər hansı bir ola bilər, yəni oxunma həyata keçirilməyən abunətlər mütləq müraciət etsinlər. Sonradan yəni onlarla belə abunətlər yaşamaması üçün, çünki biz onun üzərində hər hansı bir qaz həcmi qalsa, artıq biz onun yeni limitinə hesablayacaq, bu da narazılıq yaradacaq. Yəni ən böyük mənim müraciətim o mexaniki tipli sayğacları olan abunətlərdir. Qaldı ki, qeyri-əhali üzrə də qeyd elədik, sanayi və kənd təsərrüfatı üzrə qiymət dəyişikliyi yoxdur. Məhəllə qazanxanalar və Azəristirik üzrə qiymət azalması var, yəni 20 qəpikdən 13 qəpiyə. Digər qeyri-əhali sektoru üzrə isə 25 qəpikdir.